Allahumme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Essalatu vesselamu ala rasulillahil amin ve alihi tahirin ve lanetullahi ala a'daihim ecmaîn. Min al-ana ila kıyam yevmiddin. Amma ba'd, feqalallahul hakim: قُلْ إِنَّ الْمَوْتَ الَّذِي تَفِرُّونَ مِنْهُ فَإِنَّهُ مُلَاقِيكُمْ ثُمَّ تُرَدُّونَ إِلَى عَالِمِ الْغَيْبِ وَالشَّهَادَةِ فَيُنَبِّئُكُمْ بِمَا كُنْتُمْ تَعْمَلُونَ. صدق الله العلي العظيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم صل على محمد وآل محمد وعجل فرجهم. Okuduğum bu ayet Cüm'e suresinin 8. ayesidir. Allah Teala bundan evvel Yahudilerle danışır. Buyurur ki: ey Yahudiler, eğer siz iddia edirsinizse ki Allah yalnız sizi sevir, yalnız dünyada insanlar arasında Allah'ın sevimlileri sizsinizse, onda ölümü arzulayın, ölün. Neye göre bunu deyir? Çünkü ölüm insanı Allah'a kavuşturar. Eğer Allah'ı seversinizse onda ölüm arzulayın ve neticede Allah'a kavuşasınız. Sonra Kur'an buyurur ki hiç vakit elemezsiniz, çünkü o kadar zulm elemişsiniz, o kadar pis amel elemişsiniz ki hiç vakit bu işi görmezsiniz, ölüm arzulamazsınız. Bekara suresinde ve diğer surelerde buyurur ki sizden her biriniz isteyer 1000 il ömür elesin. 1000 il ömür elesin. Onun ardınca buyurur: hakikaten sizin kaçtığınız ölüm, yani ölümden kaçırsınız, bu halınız hiç vakit size fayda vermez. Bu ölüm gelip sizi yakalayacak. Bu ümumi şekilde Allah Teala buyurur, bütün beşeriyete aittir. Sizin ondan kaçtığınız hemen bu ölüm gelip sizi yakalayacak. Mülakikum, mütlak sizinle görüşecek. Sonra gaybi ve şehadeti bilen, yani gizlini ve aşkarı bilen Allah'a taraf kaytarılacaksınız ve o da size emelleriniz barisinde haber verecektir. Hazreti Ali aleyhisselam buyurur: İnne dunya darul memar la darul makar. Dünya keçid dünyasıdır. Bu dünyada hiç vakit hiç kes ebedi kalmaz. Bu dünya keçid dünyasıdır ki her bir insan buradan köçecek. Ebediyet için yaratılmayıp bu dünya. İnsan ebediyet için bu dünyaya gönderilmiyor. Müvekketi şekilde gönderilir. Ondan sonra onun karşısında uzun uzadı bir yol var ve meksed var. O meksede doğru gidecek, istese de istemese de. Bu ondan aslı bir şey değil. Ölüm Allah'ın o kanunlarındandır ki hiç vakit Allah Teala bundan geçmez. Bundan vazgeçmez. Qəti sünnəsidir. Allah Teala'nın qəti sünnəsidir. Kur'an-ı Kerim buyurur ki: "Sünnətəllah la təbdilə li sünnətillah." Allah'ın qəti sünnələrində heç vaxt dəyişiklik olmaz. Ölüm Allah'ın dəyişməz qanunudur. İmtihan etmək, insanları sınaqdan keçirmək Allah'ın dəyişməz qanunudur. Malla, canla, evladla. Ondan sonra mühlet vermek Allah'ın değişmez kanunudur. Görsen günahkardı ama mühlet verir Allah Teala. Mühlet verir, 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 ahırda yakalayır. Ona göre mühlet verir ki belki tövbe eledi. Veya insan özünü o derecede alçaldı ki Allah Teala mühlet verir ki onun günahı daha da çoğalsın. Kur'an-ı Kerim buyurur ki biz kafirler ele hesap elemesin ki onlara mühlet veririk, var devlet veririk, o onların hayrinedir. Hayır. Biz onlara ona göre mühlet veririk ki onların günahları daha da çoğalsın. Allah Teala bazen buna göre eləyir. Ölüm de Allah'ın değişmez kanunudur. Bütün peygamberler ölübler, bütün insanlar ölübler. Ta
kıyamete kadar herkes ölecek. Kullu nefsin zaiqatul maut. Her bir canlı ölümü tadacak. Hatta Allah'ın yakın melekleri, mükerreb melekleri de ölecekler. Can meleği, ölüm meleği, Ezrail de ölümü tadacak. Kıyamette o da ölecek. Allah onun canını alacak. Bu değişmez kanundur. Kullu men aleyha fan ve yabqa vechu rabbika zul celali vel ikram. Er-Rahman suresinde Allah Teala buyurur ki: yeryüzünde ne varsa hamısı fanidir. Puç olacak, mehv olacak. Yalnız senin Rabbin, izzet ve celal sahibi olan senin Rabbinin özü ve onunla beraber razı olduğu herkes, her iş kalacak. Yani ölenden sonra da fayda verecek. Allah'ın razı olduğu işler, güzellikler, yaxşılıklar, ihlasla edilen emeller, ibadetler, bunlar hamısı öz təsirini gösterecek. Ölümden sonra da insanla beraberdir. Heç vaxt değişmez. Hazreti Peygamber buyurdu, insanın üç dostu var. Bir dostu ölene kadar dostluq eləyir, yani göz yumulana kadar dostluq eləyir. Bir dostu qəbrə kadar, bir dostu həmişə onundadır. Ölene kadar dostluq eləyən onun var dövlətidir, vəzifəsidir, məqamıdır. Elə ki gözünü yumdu və salam ayrılıq düşdü. Qəbrə qədər dostluq eləyən onun övladlarıdır, yaxınlarıdır, qohumlarıdır, qanundur. Dəfnindən sonra məcburan qayıtmalıdır özü evinə. Onların da dostluğu orada kəsilir. Amma insanla həmişə dostluq eləyən və heç vaxt ayrılmayan dost insanın öz əməlləridir. Sonra buyurdu ki, baxın görün necə dost qazanırsınız bu dünyada. Elə dost qazanın ki, ahirətdə sizə fayda versin. Çünkü həmişə sizinle olacak. Yaxşı əməlləriniz həmişə sizindədir. Pis əməlləriniz də həmişə sizindədir. Heç vaxt sizi tərk eləməyəcək. Ondan sonra insan əgər bunu dərk eləsə və Allaha imanı olsa, Əli kimi düşünər. Hazreti Ali aleyhisselam buyurur ki, Heyhata ba'dalleti velleti Wallahi Lebnu Ebi Talib anasu bil maut min at-tifli bi thadi ummi. O kadar hadiseler, muharebelerden sonra ölümden ne korkum var benim? Andolsun Allah'a Ali İbn Ebi Talib'in ölme olan münasibeti, ölme olan bağlılığı, uşağın ana südüne olan, ana döşüne olan bağlılıktan daha çoktur. Yani ben daha çok istiyorum ölen. Ondaydı ki onun mübarek başına o zərbə vurulanda dünyanın en bədbəxt insanı onun başına zərbə endirəndə dedi Fuzdu ve Rabbil Kəbə. And olsun Kəbəni Allahına, Kəbənin Rəbbinə mən nicat tapdım, qurtuluş məni yaxaladı, qurtuluşa çatdım. Nə üçün biz ölümdən qorxuruq? Sual çox maraqlı sualdır və hər kəs də bu barədə düşünür. Nə üçün ölümdən qorxuruq? Müxtəlif səbəbləri var, amma əsas səbəb 3 dənədir. 1. İmanın olmaması. Ahirət aləminə imanın olmaması insanı ölümdən qorxudur. Çünki ahirətə imanı olmayan insan elə bilir ki, ölümlə yoxluq başlanır, məhv olub aradan gedir. Amma insan bilsə ki, bu ölümdən sonra böyük bir həyat onu gözləyir. Hədisi qudsidədir, cənnətdə deyir, Allah Teala tərəfindən bir məktub gələcək, insana veriləcək. Məktub bu cür başlayır. Minəl həyyil qayyum illəzi la yamud, iləl həyyil qayyum illəzi la yamud. Heç vaxt ölməyən və həmişə diri olan Allahdan, heç vaxt ölməyən və həmişə diri olan bəndəyə. İnsan ölüm üçün yaradılmıyır. Allah Teala insanı yaşamaq üçün yaradıb. Və ahirət aləmi, Quran-ı Kerim buyurur ki, dünya oyun oyuncaqdır, boş şeydir, fanidir, məhv olacaq. Və innə dəral ahirəti ləhiyyəl həyəvan. Ahirət aləmi canlıdır, diridir, həmişəlikdir. Heç vaxt tükənməz, heç vaxt sonu gəlib çatmaz. İnsan bunu bilsə ki, bu ölüm insanı başqa bir aləmə qovuşdurur, heç vaxt ölümdən qorxmaz. O şövqlə yanaşar, Allaha qovuşmağa şövqlə yanaşar. Bir halda ki, əgər ölüm insanı Allaha çatdırır, o buna şövqlə baxar, bunu istəyər.
Düzdür, bəzi səbəblər var ki, hətta möminlər də bundan qorxurlar. İndi mən qeyd edirəm, möminlər nə üçün ölümdən qorxurlar? Amma ümumi şəkildə bütün insanlar ahirət aləminə imanı olmadıqları üçün ölümdən qorxurlar. Amma mömin insan bilir ki, bu bədən ruhun qəfəsidir. Bir ətdən ibarət qəfəsdir, ruhu bürüyüb. Ölüm bu qəfəsdən onu azad eləyir, onun ruhunu azad eləyir və onu əbədiyyət bağçasına qovuşdurur ki, orada qolqanat çalsın və uçsun. Yarın məhəlləsini aparır o şeirlərdə deyildiyi kimi. İkinci, ona görədir ki, biz öz bu dünyada namə-i əməllarımızı, öz əməl dəftərimizi pisliklərlə doldurmuşuq, yaxşılıq yoxdur. Yaxşılıq eləməyən insan, pislik eləyən insan heç vaxt ahirəti arzulamaz və həmişə də ölümdən qorxar. Dünyanı abad eləmişik, ahirətimizi xarab eləmişik. İmam Həsən əleyhissalamın soruşurlar ki, Yəbnə Rasulillah, nə üçün biz ölümdən qorxuruq? Ahirətə getmək istəmirik, dünyada həmişə yaşamaq istəyirik. Buyurdu ki, ona görə ki, bu dünyanı biz abad eləmişik, ahirətimizi isə xarab eləmişik. Ona görə qorxuruq. Kim istəyər abadlıqdan xarabata getsin? Ona görə qorxur. Hətta mömündür. Amma pis iş görür, günahkardır, Allahın əmrindən çıxır. Öz ahirətini bərbad eləyib. Həmən insan heç vaxt ölüm istəməz, ölümdən qorxar. Üçüncü səbəb də dünyanı həddindən artıq sevmək, onun malını sevmək, ona məhəbbət bəsləmək. Dünya onun məhbubudur. Dünya onun həbibidir. Ona görə ölüm gələndə məhbubu arasında ayrılıq saldığı üçün onu sevməz. Kim istəyər sevdiklərindən ayrılsın? Qur'an-ı Kerim buyurur ki, siz öz evinizi, eşiyinizi, övladlarınızı, qadınlarınızı, işlərinizi, sərvətinizi çox istəyirsiniz, yoxsa Allahı? Hansı sizə daha sevimlidir? Əlləzina əmənu əşəddü hübbən lillah. Qur'an-ı Kerim buyurur ki, müminlər Allahı həddindən artıq çox sevərlər. Allah yolunda hər şeylərini verərlər. Həzrəti İbrahim Peyğəmbər qocalmışdı. Ağsaqqal nurani bir kişi. Allah Teala Əzraili göndərir ki, get Həbibimin, dost Xəlilimin canını al. Gəlir, salam mələk əleykə salam. Nə üçün gəlmirsən, ey Allahın mələki, mələyi? Deyir, gəlmişəm ki, sənin canını alım. Deyir, heç dost da dostun canını almaq istəyər. Yəni, Allah Teala'ya demək istəyir. Dost da dostun canını almaq istəyər. Əzrail qaldı matməttəl, heç nə deyə bilmədi, cavab tapa bilmədi. Getdi Allah ilahi, sənin dostun Xəlilin belə bir söz dedi, dost da dostun canını alar. Allah Teala da buyurdu ki, get mənim dostuma çatdır ki, dost da dostun görüşünə gəlmək istəməz. Ondan sonra İbrahim əleyhissalam razılıq verir və onun canını alır. Məhəbbət, sevgi bu cürdür. İstəyər insan, insan istəyər ki, öz məhəbbətinə qovuşsun, öz sevgisinə qovuşsun, öz məşuquna qovuşsun. Əgər bir şeyə aşiq oldun, o olur sənin məşuqun. Həmişə istəyərsən ki, məşuqla bir yerdə olasan, həmişə istəyərsən ki, məşuqla danışasan, söhbət eləyəsən, heç vaxt ayrılmayasan. Deyir, Qur'an-ı Kerimdə Allah Teala Həzrəti Musa Peyğəmbəri Peyğəmbər seçəndə sual verdi ki, ey Musa, əlindəki nədir? Cavab bu olmalı idi ki, əlimdəki əsadır. Amma Musa başladı uzunçuluğa yol verdi. Dedi, əlimdəki əsadır, bununla mən qoyunlarım üçün yarpaq ağacı sirkələyirəm, yarpaq tökülür, özümü söykənirəm filan. Başladı danışmağa. Alimlər bəhs edirlər ki, nəyə görə burada Musa uzunçuluq elədi? Allah Teala bir dənə sual vermişdi, onun da cavabı bu idi ki, bu əsamdır. Əlindəki nədir? Bu əsamdır. Amma Musa nə üçün başladı da danışmağa? Allah Teala bilmirdi onunla nə inir o? Nə üçün bilirdi? Amma bu məqam aşiqlə məşuqun məqamıdır. Aşiqlə məşuqun söhbətidir. Ona görə Musa Peyğəmbər gördü ki, fürsətdir. Mənim məşuqum mənə sual verib, mövzunu açıb, ona görə başladı danışmağa. Mənasız, yəni mənasız deyil, ha, nəuzu billah. O danışıqların heç bir mənası yoxdur. Hamısında böyük hikmət məna var. Mən istəmirəm onun incəliklərinə varım.
Ama sadece Allah Teala'nın bildiği bir şeyi, onsuz da Allah Teala her şeyi bilir. Ama Allah Teala'nın bildiği bir şeyi artık olarak danıştı. Ben yarpak sirkeliyim, ağacı sirkeliyirəm, yarpak tökürəm, koyunlarımı otarıram. Allah dememişti ki onunla ne inirsən. Aşık ile məşubun məqamıdır. Ona göre aşık istiyor ki məşubuna qovuşsun. Habib istiyor ki məhbubuna qovuşsun. Uveys Qələni Hz. Peygamberin güzel sahabelerinden biriydi. Peygamberi görmedi. Onun dövründə yaşayıp ama Yemen'də yaşayırdı. Bir defa Mədinəyə geldi, anasından icazə aldı. Anası xəstə idi. Anası da dedi ki, məsələn bir gün qala bilərsən, sonra yenə gələrsən yanıma. Getdi hemen bir gündə Mədinədə gördü ki, Peygamber Mədinədə yoxdur, gedib döyüşlərin birinə. Görə bilmədi Peygamberi, anasına söz verdiyi üçün valideyninə itaat eləyərək geldi. Geldi. Peygamber Mədinəyə gələndə dedi ki, mən Həbibimin, dostumun, məhbubunun iyini hiss edirəm. Uveys Qərəninin iyi gəlir. Behiş iyisidir bu. İkinci xəlifə Ömər, Ömərin dövründə bir də Uveys Qərəni gəldi Mədinə şəhərinə. Artıq Peygamber vəfat eləmişdi. Ömər onu çağırdı, dedi, Peygamber sənə məhbubum deyirdi, həbibim deyirdi, sənin iyini hiss eləyirdi. Sən də hiss eləyirdin onu Yəməndə ikən. Deyir, ey Ömər, sən İslam müharibələrində iştirak eləmişsən. Düzdür, dedi, bəli, Peyğəmbərlə müharibələrdə iştirak eləmişsən. Deyir, Ühüd müharibəsində Peyğəmbərin dişi sındı, dedi, bəli. Deyir, hansı dişi idi? Qaldı cavab verə bilmədi, bilmirəm. Deyir, amma mən bilirəm. Necə bilirsən? Çünki həmən anda mənim də dişim başladı ağrımağa və o diş düşdü. Məcbur olub çıxartdım o dişi. O diş məni rahat buraxmadı. Bizimlə Peyğəmbərin bağlılığı bu cürdür. Aşıqla məşuqun bağlılığı bu cürdür. Amma bizlər görürsünüz ki, elə özümdən götürürəm. Birinci özümə nəsihət eləyirəm. Adi bir şeydə Allaha günah eləyirik. Çünki Allahın aşığı deyilik. Allahın həbibi deyilik. İnsan Allah yolunda hər şey eləməyə hazır olmalıdır. Əgər biz hər hansı bir xırda bir məqamla, xırda bir fürsətlə Allaha günah eləyiriksə, hər hansı bir şeydə, bir naməhrəmə baxmaq qədər Allaha günah eləyiriksə, demək Allahı sevmirik. O qədər Allah Teala bizim gözümüzdə ucuzdur. Əgər bahalı olsa, heç vaxt ucuzu bahalıya dəyişdirməzlər. Allahı bahalı bilsən, dəyərli bilsən, ucuz bir şeyə satmazsan. Birinci, mən özümə deyirəm. Peyğəmbər gözəl bir hədis buyurur. Deyir ki, ümmətim üçün elə bir zaman gələcək ki, ümmətim 5 şeyi istəyər, sevər, 5 şeyi unudar. Amma bunu qəflət üzündən eləyər. Əgər bilsələr, belə eləməzlər. 5 şeydən biri budur. Hədisi ərəbcə oxuyuram. Səyəti zəmanun alə ümməti yuhibbuna xamsən və yansavuna xamsən. 5 şeyi istəyərlər, 5 şeyi istəməzlər, unudarlar. 1. Yuhibbuna dünya və yansavuna l-axirə. Dünyanı istəyərlər, amma axirəti yaddan çıxararlar. Bütün bəlaların kökü bundadır. Peyğəmbər buyurur ki, hubbu dünya rəsu kulli xatiya. Dünyanın sevgisi, dünyaya məhəbbət bütün pisliklərin başıdır, səbəbidir. Hara baxırsan, hansı hadisəyə baxırsan, hansı kimə baxırsan, müharibələrdən tutmuş hər şeyə qədər. Hamısının kökündə dünyaya məhəbbət, onun malına, var dövlətinə məhəbbət, qızılına, gümüşünə məhəbbət, sərvətinə məhəbbət deyənir. Açar odur dünyaya məhəbbət. Ahirəti isə unutma. Dünyada rahat yaşamaq üçün nə etməli? Gözəl bir sual. İnsan necə eləsin ki, dünyada rahat yaşasın? Əvvəla Allah təala dünyada rahatlıq qoymayıb. Amma insan necə ola bilər ki, dünyada rahat yaşasın? Onun cavabını Qur'an-ı Kerim Hadid suresinin 23. ayəsində buyurur. Buyurur ki: "Likey la tasu ala ma fatakum ve la tafrahu bima atakum." Bir meyar budur. Zühd.
Yani elden verdiklerinize göre təəssüflənməyin, kazandıklarınıza göre sevinməyin. Elə bil o bank işçisi gündə milyonlarla dollar gəlir onun əlinə, pul gəlir, yenə o cür də çıxır. Amma o hiç sevinmir. Pul gələndə sevinmir. Verəndə də üzülmür. Çünki onun pulu deyil. Verilir, o da verir. Amma maaş alanda sevinir. Çünki onundur. Bankın pullarını verəndə alanda heç sevinmir. Təfavut eləmir onun halına. Bax, insan deyir, dünyada bu cür yaşasa, dünyanın var dövlətinə, hətta sənin də olsa belə, o cür baxsan, onda rahat yaşayarsan. Başqa cürə mümkün deyil. Ondan sonra ikincisi, yuhibbuna al-mal və yansavuna al-hisab. Var dövləti sevirlər, amma hesabı yaddan çıxarırlar. Bir gün gələcək, Allah hesab çəkəcək, bunu yaddan çıxarırlar. Ey var dövlət, yığırlar, sevirlər, yığırlar, hesablayırlar, amma ahirət hesabını yaddan çıxarırlar. Hazreti Ali aleyhisselam buyurur ki, fi halaliha hesab və fi haramiha iqab. Onun halalında hələ hesab var. Haramında isə cəza var, Allah cəza verəcək. Halal malın hesabı var, haramı isə cəzası var. Amma insan ona fikir vermir. Acibtu limən ayqana bil hesab, keyfə yəcma'ul mal. Buyurur, İmam Əli Aleyhisselam buyurur, təəccüb edirəm o şəxsə ki, yəqin bilir ki, hesab var, ahirət var, qiyamət var. Amma yenə malı toplayır, paxıllıq eləyir, həsəd bəsləyir, kin küdrət bəsləyir. O var dövlətə görə hər şey eləyir, amma yığır qalır. Üçüncü, yuhibbunəl qusur və yansavunəl qubur. Qəsirləri, evləri, yaxşı villaları sevirlər, amma qəbirləri yaddan çıxarırlar. O qəbir yaddan çıxdı və səlam. Yuhibbunən nisa və yansavunəl hur. Qadınları sevirlər, amma huriləri yaddan çıxarırlar. Bütün bunlar bir muvizədir, bir məclisin, bir cümənin söhbətləridir ki, mən müxtəsər şəkildə üstündən keçirəm. Yuhibbunən nəfsə və yansavunən rabbə. Öz nəfsini, öz mənliyini sevirlər, amma Allahı unudurlar. Allahın nəzərini, Allahın meyarlarını unudur, ancaq özünə görə hərəkət edirlər. Öz nəfsinə görə hərəkət edirlər, özünü sevirlər. Allah təala bizləri həqiqi möminlərdən qərar versin. Allah təala bizim günahımızdan əfv qələmi çəksin inşallah. Allah təala bizləri bağışlamamış dünyadan aparmasın. İmam-ı Zaman əleyhissalamın zuhurunu təcil eləsin. Bizləri o həzrətin əskərlərindən layiqli şiələrindən, tərəfdarlarından qərar versin inşallah. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.